Mənmə sizə çapışamadım. Mənə yəmə inə tüşqaq. Üyən görə poqqonu pırap yat. Yəmə çişimatı gidəmə qoğalda. Uyğur, jinit. Mənə erkek. Erkek oğul oldu ya, mənə cin yaptın biz. Siz nə yaparsınız? Abi acelem var, bakma ya. Mətli trumpets blow. Mənə mənə maşinan bozu qızı oldu gən şu mənə. Bu biz bika demek ama saramın kanını çuvu demek. I'm going to get up. Minmo chunay.